Ermənistanın baş naziri Nikol Paşinyan Nazirlər Kabinetinin növbəti iclasında Azərbaycanla sərhəddə baş verən son gərginliyi şərh edib. O, yeni sülh göyərçin obrazına girərək ölkəsinin Cənubi Qafqazın sabitlik yolu ilə inkişafına sadiq olduğunu bildirib. Sərhəddəki təxribatın birbaşa təlimatçısı olmasına baxmayaraq, Paşinyan rəsmi İrəvanın regionda sülh erasını təşviq etmək siyasətinə sadiq qalacağını bildirib. Təəssüf ki, sərhəddə insan tələfatı ilə nəticələnən insidentlər davam edir. Biz öz siyasətimizi elan etmişik. Mən iki şey haqqında danışdım və bu, hökumətin proqramında öz əksini tapıb. Ölkəmizin müdafiə qabiliyyətini ardıcıl surətdə artırmaq bizim qarşımızda duran əsas vəzifələrdəndir. Amma digər tərəfdən mən dedim ki, Ermənistan və region üçün elan etdiyimiz dinc inkişafı təmin etmək üçün bizə güclü dözüm lazımdır. Onun sözlərinə görə çoxları bunun qeyri-mümkün olduğunu sübut etməyə çalışacaq. Lakin biz ardıcıl olaraq bu yolla gedəcəyik və ölkəmizin ətrafında sabit və təhlükəsiz mühitin yaradılması üçün hər şey etməliyik. Xatırladaq ki, yanvarın 11-də Azərbaycan-Ermənistan sərhəddinin Kəlbəcər istiqamətində Ermənistan Silahlı Qüvvələri tərəfindən silahlı təxribat törədilib. Azərbaycan ordusunun hərbçisi Ayaz Nəzərov şəhid olub.